Gəlin baxaq modal fiillərə. Modal verbs. Modal fiillər özləri bir növ. Sakit olun. Modal fiillər özləri bir növ köməkçi fiillər. Yəni köməkçi fiil deməyək də köməkçi fiil funksiyalarını yerinə yetirə bilirlər. Yəni modal fiillər belədir ki, modal fiillər özlərindən sonra mütləq fiil istəyirlər. Mütləq ha, modal fiillərdən sonra isim gəlməz. Modal fiillər mütləq özlərindən sonra fiil istəyirlər və onlar sualda özləri qabağa keçir, inkarda da özlərinə not birləşdirirlər. Hər bir modal fiilin özünün ayrıca mənası var. Məsələn, birinci ilk modal fiilimiz can modal fiilidir. Can yəqin ki bilirsiniz, nə deməkdir? Bilmək, bacarmaq deməkdir. Bunun keçmiş zamanı could olur. Bilirdi, bacarırdı. Yəni keçmişə aiddir. Can nə oldu? Could oldu. Və buna ekvivalent olaraq to be able to var. To be able to modal fiili. Bunlar hər ikisi modal fiildir. Can bacarmaq, could onun keçmiş zaman forması. To be able to isə buna bərabərdir. Yəni ikisi də bir-birini əvəz eləyə bilərlər. Hər ikisinin mənası bacarmaq, bilmək deməkdir. Can-in sadəcə bir dənə keçmiş zaman forması olduğu halda to be able to da to be-yə uyğun olaraq indiki, keçmiş, gələcək zaman formaları var. Hətta bitmiş, davam edici belə işlədə bilərik. Yəni bunu digər zamanlarda belə işlədə bilərik. Başa düşdünüz? Daha sonra gəldi ikinci must modal fiili. Must modal fiilinin ancaq bir dənə forması var. Yəni indiki zaman forması. Onun keçmişi yoxdur. Malı məli deməkdir. Etməli, yazmalı. Sən bunu etməlisən. You must go to school. Sən məktəbə getməlisən. Yəni vaciblik bildirir. Nə bildirir? Vaciblik bildirir. Bunun ekvivalenti have to modal fiilidir. Have to modal fiili. Have to modal fiilinin indiki zamanı, keçmiş zamanı, gələcək zamanı, bitmişləri. Başa düşdünüz? Baxın, digər zamanlarda da istifadə oluna bilər. İndiki zamanda have to olur, bir də has to ola bilər. Yadda saxlayın, bu sizi çaşdırmasın. Bəzən has to görəndə, have to görəndə uşaqlar elə bilirlər ki, o deyil. Amma odur. Sadəcə, indiki zamanda biz bilirik, yaxud üçüncü şəxsin təkində fiil nə qəbul edir, is qəbul edir. Bu da onun kimi. Yəni, bunlar yarı modaldırlar. Ona görə bu şəkildə işlənə bilirlər. Üçüncü modal fiilimiz may modal fiilidir. May modal fiilinin keçmiş zamanı might olur. Might. May icazə mənası bildirir. Nə mənası? İcazə. You may go. Gedə bilərsən. You may take my book. Sən mənim kitabımı götürə bilərsən. Daha sonra dördüncüsü should modal fiili. Should gərək deməkdir. Nə demək? Gərək. Yəni, vaciblik deyil də, must vaciblik bildirir, bunu etməlisən. Should isə, gərək edəsən. Etməsən, ayıbdır. Yəni, isə, etməlisən, gərək eləyəsən də bunu. Vəzifə borcu kimi. Başa düşdünüz? Should. Should-un ekvivalenti out to-dur. Out. Out to. Sakit olaq, uşaqlar. Deməli, hansı modal fiilləri tanıdıq? Can, must, may, should. Can-in keçmiş zamanı could. May-in keçmiş zamanı might. Daha sonra can-ə ekvivalent olaraq to be able to-nu. Must-a ekvivalent olaraq have to, has to. Should-a ekvivalent olaraq isə ought to-nu öyrəndik. Deməli, uşaqlar, diqqət eləyirsinizsə, to be able to, have to, has to, bir də ought to. Bu üç dənəsində nə gəldi? To-dan istifadə elədik. Deməli, belə yadda saxlayırsınız. Özündən sonra to istəyən üç dənə modal fiil var. Hansılardır? To be able to, have to, ought to. Təkrar eləyək. Özündən sonra to istəyən üç dənə modal fiil var. Həmin fiillər to be able to, have to və ought to. Anlaşıldı mı? Və bütün modal fiillər sualda özləri qabağa keçər, inkarda özlərinə not artırarlar. Sadəcə bir tək modal fiildən başqa, have to modal fiili do-dan, does-dan kömək alacaq. Gəlin baxaq. Deyirəm ki,
I can speak English. I can speak English. İndi mən bunu suala çevirmək istəyirəmsə, can-ı qabağa keçirdəcəm. Can-la I yer dəyişdi. Görürsünüz, bu bura gəldi, bu bura getdi. Məsələn, speak English. Qalan şeylər öz yerində qalır. I can speak English. Can I speak English? İnkarda olacaq I can't speak English. Mən ingiliscə danışa bilmirəm. Eyni ilə o birlər də bunun kimidir. Must, may, should, might, could. Bax, bunlar da hamısı eyni ilə bu şəkildə özləri qabağa keçəcək. Hətta ought to be able to da. To-lar keçilir, out keçəcək. Bir də to-be-nin formaları keçəcək. Am, is, are, was, were. Bax, bunlar hamısı keçəcək qabağa. To-dan başqa. Amma have to-da isə deyirəm ki, we have to go. Biz getməliyik. Have to varsa, avtomatik biz do, does düşünməliyik. Suala çevirəndə olacaq. Do we have to go? Nə edik? Do artırdıq. We don't have to go. We don't have to go. Biz getməli deyilik, getməməliyik. Və bunlara əlavə yadda saxlayın. Burada has də ola bilərdi, has to. O zaman does olacaq. Baxın, deyirəm ki, she has to read. O, oxumalıdır. Suala çevirəndə mən bura does artırıram. She has qayıdacaq hansı formasına uşaqlar? Have formasına, öz əvvəlki formasına to read. Sual formasıdır. Does she have to read? O, oxumalıdır. İnkarda she doesn't have to read. Başa düşdünüz uşaqlar. Digərlərdə eyni ilə bunun kimidir. Aha, need modal feili qaldı. İndi onun haqqında ayrıca ki yazdıracağım sizə. Çünki need modal feili həm əsas feil ola bilir, həm köməkçi feil, həm də modal feil ola bilir. Onu ayrıca indi keçəcəm sizə. Bir daha əzbərləyək. Hansı modal feilləri tanıdıq? Can, keçmişdə could, must, may, keçmişdə might və should modal feillərini öyrəndik. Can-in ekvivalenti nə oldu? Onun sinonimi deyək də, belə deyək. Can-in sinonimi to be able to, must-ın sinonimi have to, has to, sonra should-ın sinonimi isə ought to oldu. Bir də need modal feili var. Onu da qoy bura yazım, o yadımdan çıxdı. Beşinci need modal feilidir. Need modal feili haqqında indi sizə ayrıca başa salacağım. Deməli, dedik ki, özündən sonra to istəyən modal feillər hansılar oldu? Əzbərləyirik bunu. Testdə tətbiq eləyəndə də avtomatik əzbər yadımıza salırıq. To be able to, have to, ought to. Bir daha. To be able to, have to, ought to. Özündən sonra to istəyənlər. Özündən, yox, sualını, inkarını özü ilə düzəldə bilməyən modal feil hansıdır? Sadəcə və sadəcə have to. Necə oldu? Have to. Have to nə oldu? Sualını, inkarını özü düzəldə bilmir. Nədən kömək alır? Do və does köməkçi feilindən kömək alır. Anlaşıldı mı? İndi isə have to-ya keçə, need modal feilinə keçə. Davam eləyək need modal feili ilə. Uşaqlar, biz bildik ki, modal feillər özlərindən sonra nə istəyər? To-suz feil. Özündən sonra to istəyən have to be able to, bir də ought to oldu. Need modal feili də modal feilin xüsusiyyətlərini daşıyarkən özündən sonra to-suz feil istəyər, sualda özü qabağa keçər, inkarda özünə not birləşdirər. Məsələn, need ehtiyacı olmaq deməkdir. I need drink water. Aha, bir dəqiqə, qoymam bu lövhəni iki yerə bölüm. Baxın, bir burada yazıram, I need drink water. Bir də var, deyirəm ki, I need water.
Birinin mənası oldu, mənim su içməyə ehtiyacım var. Birinin mənası oldu, mənim suya ehtiyacım var. Düzdür? Burada need'dən sonra nə gəldi? Fail. Drink faildir. Düzdür? Burada isə need'dən sonra nə gəldi? İsim gəldi. Demək ki, buradakı need modal faildir. Buradakı need əsas faildir. Yaxşı? İsim deyil, əsas faildir. Bu need nə oldu? Özündən sonra fail gəlib deyə modal faildir. Bu need isə özündən sonra isim gəlib deyə əsas faildir. Sonra çevirəndə burada need qabağa keçəcək. Need I drink water. İnkarda I needn't drink water. Burada isə need'dən başqa fiil görürsünüz cümlədə. Xeyr, onda əsas fiildir. O zaman olacaq do I need water? I don't need water. Bundan əlavə need'dən sonra to-lu fiil də gələ bilər. O zaman yenə də o modal olmur. Əsas fiil olur. Yaxşı? Məsələn, eyni ilə o cümləni bura yazıram. I need to drink water. To drink water. Baxın uşaqlar, əgər need-dən sonra isim gəlibsə, əgər need-dən sonra to-lu fiil gəlibsə, o zaman o modal deyil. Nə olacaq bunun sualı? Do-dan istifadə edəcək. Do I need to drink water? İnkarda I don't need to drink water. Need haqqında nə öyrəndik uşaqlar? Həm modal fiil ola bilir, həm əsas fiil ola bilir. Modal fiil kimi digər modal fiillərin xüsusiyyətlərini özündə daşıyır. Özündən sonra ancaq və ancaq to-suz fiil gəlməlidir. Sualda özü qabağa keçər, inkarda özünə not birləşdirər. Needn't şəklində olar. Amma əsas fiil kimi özündən sonra isim gələr. Düzdür? İsim gəlibsə o modal fiil deyil, əsas fiildir. O zaman sualda do və yaxud da does-dan kömək alacaq. Təbii ki, burada I yox, she olsaydı, hətta bu S qəbul eləyəcəkdi. Yadda saxlayın. She olsaydı nə olacaqdı? She needs olacaqdı. He needs olacaqdı. Başa düşdünüz? Deməli, it needs olacaqdı. Əsas fiil olduğu üçün mütləq digər fiillər kimi sonunda, üçüncü şəxsin təkində sonunda S olmalıydı. Sualda do və yaxud da does qabağa keçir, inkarda don't və yaxud da doesn't-dan istifadə eləyir. Sonra need-dən sonra to-lu fiil gələ bilər. Əgər gəlibsə, o zaman modal fiil deyil, əsas fiildir. Yenə də o zaman do-dan, does-dan kömək alacaq. I need to drink water. She needs to drink water ola bilərdi. O zaman I don't need to drink water. She olsaydı, needs olsaydı isə olacaqdı. Does she need to drink water? Başa düşdünüz uşaqlar? Qaranlıq nəsə qaldı? Bir daha modal feilləri gözdən keçirək. Hansı modal feilləri tanıdıq? Can, bacarmaq. Keçmişdə olurdu nə? Could. May. İcazə mənası bildirir. Keçmişdə olurdu might. Sonra must. Malı məli deməkdir. Keçmiş zamanı, başqa bir zamanı yoxdur. Should gərək deməkdir. Yaxşı, bəs bir də need modal feili dediyimiz kimi həm modal ola bilir, həm əsas ola bilir. Digərləri isə ancaq və ancaq modaldırlar. Yadda saxlayın. Yaxşı, need-in, can-in ekvivalenti, sinonimi hansı modal feil oldu? To be able to. Must-ın ekvivalenti hansı oldu? Have to, has to. Bir də qaldı should-un ekvivalenti, o hansıydı? Out to idi. Özündən sonra to istəyən 3 dənə modal fiilimiz var. Hansılardır? To be able to, have to, out to. Bunları test edərkən də yadımızda saxlayırıq. Sonra özünü sualda inkarda özü ilə düzələ bilməyən, yəni ki, do-dan, does-dan kömək alan bir dənə modal fiilimiz var. O hansıdır? Have to, has to. Hansı oldu? Have to, has to. Sualda özünə
not birləşdirə, inkarda özünə not birləşdirə bilməyən, sualda özü qabağa keçə bilməyən müdarif fiilimiz hansı oldu? Have to, has to. Və həm modal, həm də əsas fiil ola bilən fiilimiz hansı oldu? Need. Modal fiil kimi modal fiilin xüsusiyyətlərini daşıyır. Özündən sonra to-suz sadə fiil gələcək. Əsas fiil kimi isə özündən sonra isim də gələ bilər, to-lu fiil də gələ bilər. O zaman do-dan, does-dan kömək alacaq sualında, inkarında. Anlaşıldı mı? Evet. Qaranlıq nəsə qaldı? Evet. Gələn dəfə bu qaydanı sizdən əzbər soruşacağım. Yaxşı?